Kartof yer altında yetişən bir tərəvəzdir. Eyni zamanda kartofun hər fəsildə yetişdirilə bildiyi üçün onu digər tərəvəzlərdən üstün hesab etmək olar. Torpağın altında böyüdükcə torpaqdakı vitamin və mineralları birbaşa qəbul edə bilən vacib bir qida mənbəyidir. Əziz dinləyicilər, mən bu videoda sizlərə kartofun insan orqanizminə olan faydalarından danışacağam. Lakin videoya keçməmişdən qabaq sizdən xahişim bundan ibarətdir ki, Sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Həkimlər kartofu ən faydalı ərzaqlardan biri hesab edirlər. Tərkibində çox böyük miqdarda vitaminlərin, makro və mikro elementlərin zənginliyi səbəbindən onu universal adlandırırlar. Əhalinin böyük əksəriyyətinin iştiraki ilə aparılan epidemioloji tədqiqatlar göstərir ki, kartof ürək-damar sisteminin sağlamlığına ən müsbət şəkildə təsir edir. Alimlər kartofun ən qidalı hissəsi kimi onun qabığını hesab edirlər. Qabığı ilə bərabər yeyildikdə faydalı Böyük Britaniyanın Kral Tip Cəmiyyəti nəzdindəki Sağlam Qida Forumunun sabiq prezidenti Dr. Merlin Glenville'in sözlərinə görə, kartofu qabıqsız yemək böyük səf və sağlamlıq üçün nöqsandır. Kartofdan təmizlənmiş bir yumruq həcmində qabıq orqanizmi həkimlərin tövsiyə etdiyi həllolunan lif, kalsium, dəmir, fosfor, sink və C vitamininin kimi gündəlik dozanın yarısını əvəz edə bilər. Lakin kartofun qabığı bir qayda olaraq zibil yəşiliyinə atılır. Xərçəng xəstəliklərinin tam kormata faydalıdır. Elmi tədqiqatların nəticələri göstərir ki, kartof tərkibindəki yüksək miqdarda flavanoid, karotinoid və fenol turşularının hesabına antioksidant təsir göstərir. Bu maddələr qara ciyərdə və yoğun bağırsaqda əmələ gələn xərçəng hüceyrələrinin inkişafını deaktivləşdirir. Qırmızı kartofun tərkibində isə ağ kartofa nisbətən antioksidantlar 3-4 dəfə çoxdur. Beyin və əsəb sisteminin sağlamlığı üçün faydalıdır. Kartof B6 vitamininin mənbəyidir. Bu vitamin uşaqlarda beynin inkişafını stimullaşdırır. Böyüklərdə kartofdan istifadə kognitiv xüsusiyyətlərin azal amma təsiri ilə bağlıdır. Bundan əlavə kartofun tərkibindəki nişasta orqanizmə serotonin, melatonin, noradrenalin kimi yaxşı əhval ruhiyyə və keyfiyyətli yuxu hormonlarının üzə çıxmasına kömək edir. Qanda şəkərin miqdarına nəzarət üçün faydalıdır. Kartofun tərkibindəki stabil nişasta bağırsaqlarda faydalı bakterial floranın inkişafı üçün əlverişli materialdır. Alimlər bu nişastanın qanda şəkərin miqdarına daha yaxşı nəzarət edilməsinə şərait yaratdığını təsdiq qlayırlar. Hipertansiya zamanı faydalıdır. Kartofun tərkibində kalium bolluğu arterial təzyiqə daha yaxşı nəzarət etməyə şərait yaradır. Dəri sağlamlığında faydalıdır. Kalium ilə zəngin olan kartof kimi ərzaqlar dərinin cavan və təravətli görünüşünün saxlanmasına kömək edir. Erkən qırıqların əmələ gəlməsinin qarşısını alır. Kalium həmçinin hüceyrələrin bölünməsini aktivləşdirir ki, bu da dərinin tonusunu və elastikliyini təmin edir. Mütəxəssislər yalnız suda bi verilmiş, daqızartılmış kartofun kalorili, əlavələrsiz və soulsuz orta miqdarda qəbul olunmasının sağlamlıq üçün daha faydalı hesab edirlər. Əziz dinləyicilər, kartofdan lazımi miqdarda istifadə edin ki, öz sağlamlığınızı qormuş olasınız.